Hoş gördük hürmetli hanımefendilerimiz. Düğünlerde yeni verilişimizden qulluğumuzda yok. Mozumuz düğünleri, pezeşiyan ve sesçilerin mahiyyatıdır bildiğiniz gibi. İranda Beytin tarafından, Xamenei'nin tarafından məncə bir şov yola düşübdür ve təbiyyatla intiqabatı kızıştırmak istedirlər. O yüzden de ki, biz de düğünleri, yani Furu Hanım'ın verdiği məsləhət edir ki, biz de bir bölüm bu meselelerin üstünde söhbət eləyək və önemli yani millet açısından baxanda İran rejiminde her bir fel oyun parladılar, təbiyyatla təhlil olunmalıdır və özüyle önəm daşıyır və Güney Azərbaycanlıların da taleyi, gələcəyi və varlığı təbiyyatla nə ki bu meselelerin bütünlüğüne ya bu meselelerin içinde tarif olunmuyor. Amma İstər istəməz etkisi vardır bu məsailin xalqımıza, millətimizə təsir bırakan bir məsaildir. O yüzden Quru xanımın da fikrini öyrəcəyiz. Yox, düğünləri işləyəcəyiz, yox, Quru xanım məsələn buradan. Qoşurduq Quru xanım, salamlaşın, mikrofon sizdədir. Mən də bir sual ortaya qoyum ki, bu seçim nə deməkdir və intixabatdan söhbət eləyəndə bunun psixolojik və rəvanşınaqlı baxışlarına gəlirsə bir məsələ yanaşırsınız. Necə yanaşarsınız? Mikrofon sizdə eşidəcəksiniz. Buyurun. Salam deyirəm sizə Mahmud bəy. Və əziz həmvətənlərimizə. Baxız, mən bu məsələni istəyirəm. Məsələn, bu verilişin unvanı ilə ya adı ilə dərbağı başlayaq. O da budur ki, pezeşkiyan və seçimlərin mahiyyəti. Yəni, aya biz pezeşkiyanı eləyə bilərik bir şəxsiyyət görə. Şəxsiyyət bilirsiniz də psikolojidə, və ictimai ulumda bir mənası var. Mənası da budur ki, sən bir individsən, yəni bir individualsən və bir fərdaniyyətun var, fərdiyyətun var, təşəxxüsün var. Təşəxxüs da o mənadadır ki, sən bir istilah fikrin sahibisən və eləyə bilirsən, idələri bəyan eləyəsən, qorxmayasan. Bu modern düşüncədir, modern mesela toplumdur ki, sən şəxsiyyət tapırsan. Yəni, o qədər asılı deyilsən bir ayrı adamdan ki, cürət eləməyəsən nəzərli deyəsən ya cürət eləməyəsən ki, özün olasan. Hər halda bu mənada aya vağən pezeşkiyan bir şəxsiyyətdir ya fəqət bir şəxsdir, bir adamdır. Bir qolu siz ya bir qolu mesela bu şeylər ki deyilər İranda bir kargozardır, tədarükatçıdır. Kargozar yaxşıdır. Kargozar farsıda yəni ki agent. Yəni sən eləyə bilirsən ki bəzi quruluşuqlar var, sən onların agentisən. Sən onların tərəfindən, çün özün onları qəbul edibsən, dərbağa əməl edirsən və müstəqil bir düşüncəm var. Amma pezeşkiyan o qədər ki biz tanıyırıq, o qədər ki mən həddəqəl baxmışam burada orada, bunun şəxsiyyətdən bu şeydir, boşdur. Yəni şəxsiyyəti yoxdur, özündən bir şey yoxdur. Vaxtı ki mudam sən bir ayrı adama, bir başqa adama irca verirsən, ki o mənim başımın üstündə durub və hər nə o deyə, o deyil və ondan biz təxəttü eləyə bilmərik. Yəni ki, sən istiqlali nəzər, istiqlali rəy, istiqlali fikr səndə yoxdur. Hər halda bu, istilə kamilən vazihdir və hamı bilir ki, bu nə cür vəziyyətlə nəsələn gəlib meydana. Furu xanım, bir dənə burada sual yaranır. Bəzən siz burada, bilməyəm, existans kələməsi də o şəxsiyyəti pozitiv verməkdə nə qədər doğru ola bilər, yəni təşəxxüsən bir siyasi, bir cəsur fərdin huzuru bir səhnədə. Bəzən deyirlər ki, bu diktatoru toplumlarda bizə də çətindir, ağırdır və belə şəxsiyyətlər yetişməz. Vardır bir nümunələr ki, hətta nimçə diktatoru ya bir otoriter bir hakimiyyətin dəyisində belə bir şəxsiyyətlər eləyə bilsin, mozi arasın, dalga arasın. Yəni cəsur şəxsiyyət ki, öz iddələri ilə meydana gəlsin. Ya İranda bir tədad vardır ki, fəqat bəhanə axtarırlar, deyirlər ki, orada diktatorudur, belə bir şəxsiyyətin mövcudiyyətini biz tərif edə bilmərik. İranda hər halda bu hakimiyyətdə, bu vəziyyətdə ki var, çox da danışsın təbati olacaq da. Yəni, çoxlar ki, bunların qabağında dururlar ya etiraz edirlər müxalifətləri ciddi halətdə.
beyan edirlər və onun üstündə də bir bərnamə ya bir platform mesela qabağa aparırlar, xub cəza çəkirlər və həbsə gedirlər, edam olunurlar, bilmirəm, çox işdən bunları bıraxırlar işəyə, çox şeylər ittifaq düşür. Hər halda bu adam, bu müşəxxəs adamın üstündə əgər danışaq, bu cür ki, mən oxuyuram və bunun danışıqlarını eşidirəm, bir şəxsiyyəti yoxdur, yəni boşdur. Amma bunu bir şeydir ki, məsələ budur ki, bu seçimlərə də biz dərhal yazdıq ki, mahiyyəti nədir? Və bu bir şeydir ki, çox yaxşıdır ki, milli fəallar içəridə mən gördüm bir bəyaniyə veriblər və bunun üstündə də danışıblar ki, dərhal bu seçimlərin mahiyyəti nədir və onun üstündə də vaxt ola elə bilərik ki, bir neçə seçim. Mən iki şəhərdə, mən əlbəttə bəzi şəhərlərimizdə, Təbrizdə, Ərdəbildə, başqa şəhərlərdə elamiyələr yazılıbdır, paylanılıbdır və Milli Hərəkət adına. Buyur. Bəli, və ki, bu adamı ki, boşlayıblar meydana ya bu nəmayişə, bunun, aya bunun dalında bir istilən nəxşə var Azərbaycana ki, məsələn, Azərbaycana ya taxçılıq eləyirlər, ya dərbaqa bilirsiniz də, bu məsələlər ki, qabağa gəldi 2 il bundan qabaq etirazlar ki, oldu. İki dənə güclü məsələ, iqtisad, əgər qoyaq iqtisadı kənara, iki dənə güclü məsələ var idi. Biri qadın məsələsi idi və biri də qeyri-fars millətlərin məsələsi idi ki, meydanda dərbaqa bunların üstündə savaş gedirdi. Və bizim də şəhidlərimiz oldu. Mən hər dəfə bunu deyirəm, çox, çox önəmli bir şeydir. Biz gəl yadımızdan çıxartmayaq ki, bizim cavan qızlarımız, qadınlarımız azadlıq istəyirlər. Elə o cür ki, millətimiz azadlıq istəyir. Yəni, bu rejim, bu hakimiyyətin əlindən istəyir ki, qutara və öz hakimiyyətin qura. Hələ onun adı istəyir, mesela, təvafuq eləyə bilərik ki, nəminə ola bilər, bəs də bir şərait istəyirlər. Bəli, hər halda bu iki dənə mövzu çox mühümdir. Əgər biz istəyək ki, pezişkiyanı məhək vuraq, görək ki, pezişkiyan bu kontekstin içində, bu etirazatların içində, bu ki, indi dərbaqə rəqəm vurub İranın toplumun usulən, bu nə mövzə tutub, bu nə qayrıb. Bu mənim nəzərimə çox önəmlidir. Əgər vaxt olsa, mən çox xoşum gələr ki, bizlərə də vaqa Azərbaycanın barəsində Azərbaycana görə bir dənə istilah tarixi qiyas aparam. Mən çox yaxşıdır Furuq xanım, elə fikir edirəm bu dəqiqələrdən başlayıb müqəddəməni axırda bir siyasi təhlil və bir xurucu ortaya qoya bildim. Yəni sizin söhbətlərinizdə. Buyurun. Umuram ki, belə olar, çün bu məsələdə çox mənə önəmlidir ki, Azərbaycanın vəziyyətin qiyas eləyin bir ayrı vəziyyətlə tarixdə ki, çox bundan qabaq ittifaq düşüb. Hər halda məsələ budur ki, biz pezeşkiyani əgər bu bəstər ya bu zəminənin, bu kontekstin içində istəsək bəhs eləyə, o itirazlar ki, ittifak düşdü və çox həssas vəziyyəti rəqəmürdü və çox mühəmdi. Biri qadın məsələsi idi, biri qeyri-fars millətlər vəziyyəti. Və bu, hər kəs ki istəyir bu meydanda oynaya, millətin qabağında istəyir özünü mətrəh eləyə, gələk bu iki dənə suala cavab verək ki, sənin mövzun nədir? İqtisad bilirik, çox önəmlidir, millət fəlakətlə yaşayır. O bir şeydir ki, hamısı gəlir və bərnamə verir filan və sonra da hissad olur. Amma qadın və qeyri-fars millətlər indi çox önəmlidirlər. Və gələk ki, bu nədir? Və aya fəqət bunun gəlməyi budur ki, çox Azərbaycan opozisyon olaraq, Azərbaycan bir qutb olaraq İranda, aya çün ki, Fars opozisyonu həm İranda, həm xaricdə və ələl xüsus o etirazların borhəsində, bohbuhəsində Azərbaycan həsf oldu. Yəni, Azərbaycanı əsvən adın gətirmirdilər, baykut idi. Və aya bu bir həssas nüqtədir ki, rejim istəyir əlinə gətirə Azərbaycanın ürəyin, Azərbaycanların ürəyin və deyək ki, xeyli xob sizi opozisyon saymadı, baykot elədi. Vəli mən sizlərdən bir şəxsiyyət yox, bir şəxsi yollayıram meydana. Hər halda və bunu, bu qoftumanı yorasalar, bu diskursu yorasalar ki, quya Azərbaycanlar eləyə bilərlər ki, farslardan həqlərini alırlar, nə hakimiyyətdən. Bu məsələdir mənim nəzərimə. Hər halda mən bu kuklanı, bu ərusəki xeymiş əbbazini
واقعا جدی توت مرام اما هر حال دا بو چون به صلاح مطرح olur gerek biz de bunun موزینه باخا قادم مسئلسی نه وقتی باخرخ بunun پرورندسی کاملا قف گرد یعنی باخز آذربایجان دا بی خانمون عادی چوخ گتدی بی زمان زهرا نوید پور بو خانم ادعا لردی و سورا دا دیدیلر کی özünü öldürüp اصلا معلوم olmadı ki ne اتفاق düştü ne bu خانمون başına geldi. زهرا نویدپور دیردی که سلمان خدادادی که ملکان نمایندسی دی مجلسته پارلماندا دیدی که بو آدم منه تجاوز لیب و منی چوخ اینجی دیر و حتی بونون فایل صوتیسی چخدی و پایلاشتیلار گناز دا بونی پایلاشتی که بو سلمان خدادادی زهرا نویدپوری تهدید لمشتی که ölüme تهدید لمشتی و biz gördük ki yani ben okuyordum pezeşkiyan bu adamdan Selman Xudadaddan mecliste parlamanda himayet edilir ve o adamlar ki istediler rekabet için bunlar da hiç meseleler değil ki Zehra Nevitpur öldü ya öldürüldü ya ne başına geldi ama rekabet ki var bunların arasında istediler Selman Xudadaddan'ı bir istilah reddi salahiyet ediyorlar mecliste. Bu adam pezeşkiyan gelir orada okuyor ki vaizan kincel ve der mihrab u menber mi kunand çun be halvet mi ravend ankar diger mi kunand yani manzuri Ruhullah Hüseyinyan di ki istirdi bunun etibar namesini reddeliye ona dedi ki siz de Salman Khoda dadi eğer bu işi görüp tecavüz eleyip falan siz de öyle bu işi görürsünüz halvet yüzde bu bunun bir istilah istedlaliydi ki Salman Khoda dadıdan defa eleyen. Ben kadın olarak geçen defa biz Meksik'ten danıştık. Ben ki kadınların hak ve hukuki ne kadar gidip yukarı ve bunlara sahneye bölükler orada ve kişiler, erkekler özleri dala oturuplar, geri oturuplar ve kadınlara sahneye şeyleyipler, mesela verirler. Ve gördük ki burada sahneye de bu değil ki yalanlar mesela kadınları getirirler işte. Belki kadınlar özleri yerleşirler ve siyasette faaldırlar. Veyleyebilirler ki prezident olalar, edeyebilirler ki opozisyonu rehberi eylerler. Bizim vaziyetimiz, kadın vaziyeti İran'da bakan adam işte kan almıyor. Yani böyle kadını bunlar öldürdüler, gözlerine şeylediler, şellik elediler, bunları kör elediler o tezahüratlarda. Ve indi de hiç öyle bir ittifak düşmeyip, ve aslen mesele kadın mətrəh deyil. Taraf gelir deyil, benim kızım hicabı örtür ve özü örtür. Ben onu mesela tahmin edememişim. Halen ki biz kadınlar biliriz ki İran'da bu mesele icbardır ve ailenin içinde der bağı kişiler tasvim tuturlar ki kadınlar ne cür paltar giyerler. Elbette çok sünneti aileler belediler. Her halde bu mesele çok menazeme önemli değil. Yani bunun karnamesine kadınlar baksınlar, hiçbiri buna rey vermeyecekler. Alave bir in, der vaga bu o inkılap ferhengi de ki İran'ın evvelinde, o inkılabın evvelinde ittifak düştü. Bu çok faal şirket edilir Tebriz'de, Tebriz'in üniversitesinde. Bu grubu fişar der vaga. Yani fişar getirir. Ve o adamlar ki muhaliftiler, hamısın üniversiteden atırlar işçiye, onları hapsedirler ve böyle şeyler. Bir ayrı mesele ki gene kadınlara merbut değil ve pezeşkiyanın pervendesini ağırladır. Bu de ki gender esaslı istilahlar ne derler, kadınlar bu adam der vaka getirir tibabette. Bu bilirsiniz ki Hatemi'nin döresindeki prezidentiydi Hatemi. O evvel dörede bu muavini şeydi, Vezaret-i Behdaşt. Sonra oldu ne derler, Vazir sahibi, Bey. Vezaret-i Behdaşt der vaka şey oldu, sahibi oldu yani vezir oldu. Orada bu bir tane der vaka siyaset yürüttü. O da buydu ki kişiler ya erkek öğrenciler hakları yoktu ki kadın ne derler kadın rişteleri ne yani kadın ya tibabet alemine aslında girerler eğer ki kadına merkutti biliyorsunuz ne derim de Hadi yani mesela mamayı ya başka bir. ne mesela siz bazı doktoru zannan biz diyelim kadın doktoru İran'da bu öyle bir yer her yerde doktor kişi ola bunun siyaseti buydu ki kişiler ya erkekler hakları yoktu bu işleri aslında okuyorlar çünkü bu kadınlar gerek bu işleri görürler ne kişiler.
یعنی علمین در واقع ضدی نگدیدی. و بی تنه خانم وارد مجلس ده، او زمان مشهد نماینده سیدی فاطمه خاتمی، او اعتراض لدی بنا و گهدی دیدی که سیز بلیسوز نقد قادون ölür bu مملکت ده، چون که دکتور یختی خاصه وقتی سیز با خاصوز مثلا اون محروم به اصطلاح اولار کی محروم دولار اون منطقه لر کی دکتور آزدی مثلا انکشاف تاب بیبلار اورده سیز دکتور گره حتما قادون اولار چوک قادون اولار اصلا اورا گتمیلن و اصولا بو تبابت ساحسنده تقریبا 70 فائز دیر erkek diler ve tağriben 35 faiz kadınlar diler. Ve sen istiyorsan bu ihtilafı ne cür istiyorsan doldurasan ki kadınlar fakat kadınlara tibabet etsin ve bu kadınlara baksın. Yani bu aqlaniyet setizi, aqlaniyetin sen ziddiyet ediyorsan kamilen bunun siyasetlerinde var bir. Bana ben özüm kadın olarak korkuram bu adamdan. Ki gelecek ve diyecek ki hansı doktor eleyebilir burada iş diye ve ya kadınlar eleyebilirler doktoru kişiye mesela özlerini gösterdiler ya yok. Bu bir meseledir ki benim nazarıma yani herkes ki o ittifakları görür, o itirazları görür ki İran'da oldu. O kadınlar ki öldüler ve bizde Azerbaycan'da esrarlar ve aylarlar ve ayrı kadınlar hamısı der bak öldürdüler, rejim onları öldürdü. Bunun muzeyi nemin neydi bu kadınlara, bu kızlara ve hasa Azerbaycan kızlarına? Vallahi ne dedi, ne muze gösterdi? Ben bir şey görmemişim. Bilmem siz bir şey görüp siz mahbub ben ya yok. Evet, yok. Yok. Sonra yetişirik o ikinci ya o da öyle beraber vezni var vallahi. O da budur ki gayri Fars milletler İran'da çok pis vaziyette yaşıyorlar. Asimilasyona maruzdurlar. Dahili istismara maruzdurlar. Çapavula maruzdular. Buranın madenlerin talan koyuplar, buranın çevrelerin veran koyuplar. Urmu Gölü kadar kurulu ve çok mesail bela ve iktisadi felaketle ki baş götürüp gelir vaka bu memlekette. Ve bu prosende içinde bu unvanı siz dediniz kargozar demeye rejimin bir mensubu Kuklası. kimin ya koklası kimin de burada Kuklası. Azerbaycan'da bu her zaman izleyen siyasette seyyal olup yani derin hakimiyeti, hakimiyetin özüsünde Şerbi Azerbaycan'da Təbriz merkeziyetinden üstü de bu eləyə bilir ki, Azər şəhərdir. Eləyə bilirsin ki, üç dənə şəhərdir, Şəhərdistan da baş kəndimiz Təbrizdə. Özünə bir dənə rant kazansın. Rant da deyəndə təbiətən neçə illi məclisə gedir. Hələ cəhalət maraqlısı da budur ki, keçən dövrədə bunu məclisə qoymadılar, yəni rədd səlahiyyət verdilər. Və günləri prezident seçkilərinə səlahiyyət veriblər. Buyurun. Ben mesela bu iki gayri Fars milletlere senin sözün nedir vagan? Ben bir iki tane peyamın beyaniyesini okudum vagan. Çok sethidi bu memleket mutasipane siyaseti ve adam çok tez asablaşır. Yani hatta siz bu beyaniyeni ki okusunuz esas için size ihanet olur. Bu adam niye gerek bile danışa akvame ایرانی و اینکه همون چکی بورتیا یهودی دان کلی میدن زرتشتی دان دای بیمیرم او هر کس که بو مملکت یاشیر همسون چکی بورتیا و سورا ده دیر که بو گزل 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 دیل که فارسی دی بو گزل دیل بو تمام بو اقوام بو قوملار بلار خدمت دیبرن بنابراین بلان دیلن ده سیز گره محترم در واقع بلسوز بو بنون در واقع سیاستی دی. ولی آذربایجانا بی مشخص حتی بیر کلمه بود دمی فقط دیب که من آذربایجانده دوغولموشم مهابادده سورا دا ترکی دانشرام و اوشاخلارم دا اندی دیر اوشاخلارم دا ترکی دانشرام باخوز ناپل اون بناپارت معروف دیده او وقتی فرانسه دا ایش باشنا گلدی متوجه اولدی که بیر اتنو ناسیونالیزم فرانسه دا چوک گجدی اتنو ناسیونالیزم بار. Yani başlamıştı bu elit özün Fransavi bilirdi ve yavaş yavaş başlamıştılar ki Fransa bilin qəşəh danışalar ve xaricilere meydan vermeyeler. Napoleon ki bir İtalyayı ailedendi bu şeyledi. Adın bir cür değişti ki bunun hecisi bir cür değişti ki bu Fransaviler vakti bunu hecci edirler bunu okuyorlar. Fikir ederler ki bu Fransa adıdır. Yani özün der vakit mutakallibane der vakit ne derler cazet. Yani özün Fransa viyasın eledi. Şimdi mesele bu değil yani zahir sazi değiller. Yani ki sen gelesen o zevahire yapışasın.
ki ben Türk'ü danışıram ya, ben Azerbaycan'da dünya gelmişim. E kaç sen Azerbaycan'da doğulmasaydın? E kaç sen Türk'ü danışabilmeyeydin? Ama bir adilane, vagan bir siyaseti nemayende geliyordun ya, istiyordun ondan defa eliyorsan. Yani bu bir imtiyaz değil ki sen Azerbaycan'da doğulursan. Veli kamilen bir etinayeliysen Azerbaycan'ın siyasetine, Azerbaycan'ın derbağa kimliğine, vakti o cüri Farsi bile temellik değilsen, eğer sen vagan istiyorsan gayri Fars milletlerden defa eliysen, gerek bu otoriteni, bu hegemoni ki Farsi dili onun üstünde oturup ve konuşup, bu neden mahkum eliyorsan? Ne diyorsan bu adilane siyaset değil. Bu şücaat istiyor. Bu yani senin şahsiyetin var. Yani müstakil bir adamsan. Ama vakti sen bunları haddi aqalları hatta cüret eləmsən deyəsən ve böyle təməlluq deysən Farsi dilə ve böyle təməlluq deysən rəhbəriyə, bəllidir da sən de bir şahsiyet yoksa sen bir şahsın, bir adamsan, bir tane bu anasır ki bu hakimiyet dərbağa istifade edir. Sonra da atılır. Ahzab, alat-ı Ahzab. siyasi. Aynen. Ya mesela budur ki, hop bu mesela merkez çok bundan biz danışmıştık ki merkezçilik ve merkez usulen muhasirede İran'da. Çünkü gayri Fars milletler ki bunu döreleyipler, bunlar istemirler o tevazunu, o vaniye edame verirler, o vaziyet istimarını edame verirler ve piramuni şude ya haşiyeyi şude der vaqe telakki olanlar. Bakın biz piramun deriz. Ben mutasifane bu beyaniyede de gördüm yazırlar piramun. Biz Evet, Furuk piramun. Hanım, bu terimin aslında bizim olup başımızın belası. Hali, Ben vay. özüyle de bir bağırdaşı. Hali. Keşmişte de olup yazılarda da görseni. Biz bilmeyen bu ne? Nezir mesela milletimizin yoğlaşı kalem sahibinden yazdığı da. Ben yadımdadır mesela bu Seküler Demokratlar Partisi yazılmışı Nuriyela. O Ben dedi haşiye ben yazmıştım ki hop Piramuni Şodegan biz Tebriz'den danışanda Tebriz payitahtı sonra Veliyeh Neşin'iydi. Ben Piramun dördüm. İktisadiyatta söz danışıydım. Tehran'dan da kabağıydım. Ben başa düşebilmeyeyim ki Piramuni Şode yani sen Piramun dördüydün. Seni bir dene merkezde değil. Piramuna çevirip sen gün neredeyse ki ma Piramun. Yani sen zaten kabul edersen ki sen Piramunsan da bu terminolojide, bu siyasi edebiyatta sen yerine oturmuyor. Ben mütesvanım damda tüşrar olur. Siz de buna çok her zaman narahat olursunuz. Diğer ki Azerbaycan'da yazısı var. Ben başa düşebilmiyorum. Niye böyle işte değiller bu mesela? Elə Yani bu bir kelime inat doğru. var Mahbub Bey. Elə bir inat var ki gerek bu kelime işlenen. Halen ki vaqiyyat budur ki Azerbaycan dərbaya piramun olub. Yani haşiye olub ya piramuna təbdil olub. İlləti de budur ki o mərkəz özü haşiyədir. Yani siz mərkəzi hara görürsünüz? İranda mərkəz haradır vaqiyyat. Yani o əgər özün mərkəz eləyib, səni haşiyə eləyib. Halin ki, əgər sənin dövlətin olsaydı, sən bir haşiyə dərdin əlan. Bir müstəqil, ya nimi müstəqil millət idin, öz dövləti dər vaqiyyə, dövlətin səni idarə eləyirdi vəziyyəti. Hər halda, mənzurum budur ki, bu qeyri Fars millətlər indi mərkəzi mühasirə ediblər. Bu da göstərir ki, pəs biz haşiyə dəyirik, biz piramun dəyirik, biz agency sahibiyik, biz fəaliyyətimiz var, mübarizə aparırıq, diskursumuz da çok güclüdür vaqa. O kadar güclüdür ki hakimiyet mecbur değil, her defa gelip bir bac verir Azerbaycan'a. Bir cür isteye onun yüreğini eline getirir. Ve hoşbaxtana, hoşbaxtana bu beyaniye ki Azerbaycan milli faalları çıkardıklar, gösterir ki Azerbaycan küsmeyip, Azerbaycan mesela sizi benim yüreğimi ele getirmek falan değil. Azerbaycan'ın bir siyaseti var, bir platformu var. Yani siyasete hüviyet ki bunlar bizim ona mahkum edirlər. Elə bilmem fakat Türk'üm, sen bana dedin ben Türk'üm, sen de Türk'sen, pes biz bir xatta gediriz. Aslında düz değil. Mesela bir siyasetti ki Azerbaycan'ın üstünde durup bu siyaset hem tabiattı, hem onun madenleridir, hem onun meşeleridir, hem onun çaylarıdır, hem onun Urmu gölüdür. Yani bebele tabiat Azerbaycan diskursunda vaqan çok güçlü yeri var. Ve onun kadınları değil. Azerbaycan özünü tanıyabilmir bu diskurstaki Şiiler Kadın bağlı. ve işçileri de bir taraftan Ve da. işçileri de Bu sen... muhacir KJ'ler ki gönderir merkeze ve asal uyuyor bilmeyen Yani kim o var. asimilasyon, o muhacirat, o bestela vaziyet ki etno estres ki daimen estresi etniki verir Azerbaycan'a.
بو گزارید که آذربایجان اصلا بود داما توش میب، یعنی حداقل او ندلر هسته او آدملار که فعال دلار و اللشیله که آذربایجان وضعیتی نه اینکه ماکسیمالیستی حالت ده، ولی هر حالده بی رادیکال شکلینده در واقع حل میشه. Direniş bir ruhiyası vardı da. Yani ben böyle təsvir edə bilmem zihnimdeki. Nəzmi mövcuda yox demək qabiliyyəti Azərbaycanda tarixdən bir 30 il içində çox yüksək səviyyədə əməlidir. Buna Yüksək o diyorlar dərəcədə. şahsiyet. Bəli, buna diyorlar şahsiyet. Yani Azerbaycan'ın teşahhusu var. Ve o teşahhustan bir hareket var ki defa müdafiye edilir. Ve onu ucuz satmır. Her şeye satmır. Her şeye onu muamele eləmir. Benim nazarıma bu beyanıya benim rəhmə çok yattı der var. Çok hoşum geldi. Her halde bunlar fikirliler ki bu cür mesela bir tane Türk dilli Azerbaycan'ı çekeler ortaya. Ki dedim Napolyon da dedim ben Fransaviyem. Bir şey de sen ne versen zahir sazi eliyesin hatta. Malum de ki bağın sözün düzün diyesin hatta. Ve bir farz kesen olasın. Bu hiç tefavut, hiç tağiyyir der var yaratmayacak Azerbaycan'ın platformunda. Çünkü sen Türksen Azerbaycan gelir hatmen öz menafeyin kurban diye öz menafeyinden dali oturuyor. Yok böyle şey ittifak düşmeyecek. Bu o huşyarı değil, o bir silah söylem ve o bakış ki Azerbaycan'da var çok yakışırdı ve çok umuram ki çok güçlü ola. Mesela sonra budur ki bu mesela gayri Fars milletlere vaqan bernamesi nedir? Yazıp ki ben tabiizm musbet mesela istiyorum ancam verim tabiizm musbet taraftarıyım. Ama vaqan tabiizm musbet eğer Azerbaycan dərəcəsindən, penceresinden bakar tabiizm musbet denemine. Yani inki sen evvel ilan ediyorsan bu kolliguiden biz hatıramız vardı. Bir kolligui yaxşı şey de. Mesela deyirler ki şeytan detailde şeyle, luayla. Yani detaili aç, cüz'iyatı aç. Denen ki dakikan Azerbaycan'ın senin bernamın nedir? Aya sabah bu dil orada tedris olmalı değil. Ya yo elə sən o cür ki öz uşağınla bir istilah türki danışıb. Sonra millət de gələ türki danışır öz uşağınla. Vəssalam. Yani bir fərdi halət, bir individual hərəkət. Əvəzin ki bir haqq ola, bir cəmi haqq ola, bir toplum haqqı ola ve universal halətində Azərbaycan milləti, Azərbaycan cəmaəti eləyə bilər ki bu dili rahat Və danışa bilər. təbiətən siz diqqət edin, Furux xanım, bu adam vaxtı nümayəndə olubdur məclisdə, Azərbaycan şəhər tərəfindən, təhvil tərəfindən. Həmin vərzişlərdə, stadionda, ya xiyabanlarda, hər bir siyasi baza açılanda, ya bizə zərrə fəza yumuşalanda, millətin birinci sözü, söhbəti, şüarı olub, sloganı olubdur ki, Türk dilində mədrəsə olmalıdır hər kəsə. Yəni, sən o nümayəndəlik doğranındakı yəni teknokrat kimi, yəni peşəkar kimi məsələn eləyə bilərdin ki, Azərbaycanda o yalançı nümayişi intixabatı ki, məclisdə vardı şirkət edirsən, sən orada da millətin əsil mütalibələri və icraları ki, biz Azərbaycan Türkcəsində istəyirik, tədris oluna dərs oxuyaq, sən buna indirdən bir addım atmıyorsan və təbiətən hər zamanda o mərkəzdə tərif olan o müvazi hərəkətlərlə sən uyğun qabağa gedirsən. Yəni bir addım atmayıbsan ki, o müsmeri sənər olsun. Bu da çox belə, siz vaxt mütalibədən söhbət edirsiniz, millətin ən minimalist hisslərindən biri Güney Azərbaycanda budur ki, biz ana dilimizdə çox dərs oxuyaq. Buna hələn heç bir bərnamə yoxdur be qoyursunuz və çox belə kollu qoyuyordu. Yəni, elə hər nə mənə rəhbər dedi, nizam dedi. Buyurun. Ben mesele vakiyet budur ki dedim bu şayet vakan bir şahsiyetlerin ola o şeyler ki der vakı bunları seçiple. Yani hamısından korku ne derler korkusu çoktu ben fikriyle. Ve vakan o şahamet o cüret yoktu bundaki o sözün darmışa. Ve sonra da siz bilir değilim. Tamam bu bistillah özü demişken ağvamı bahsiceleyip o yazısında beyanesinde ki Azerbaycan bilmirəm, Kürdistan bilmirəm, Loristan bilmirəm, Bəxtiyari bu, Bəluç bu, o. Bunlar hamısı xidmət edib Farsi bilər. Bunlar hamısı sizə xidmət ediblər. İndi xo bir zərrə siz de bunlara bir insaf göstəririz, bir zərrə mərhəməti zorsun. Yəni bu halətlə, bu müəllim desən siyasətçi də. Yəni sən fikirləsən kimi anladısan əlan
ببله تحولاتدان سورا ببله اصطلاح ne derler hareketten sonra hatta İran'da yani ببله hareket oldu ببله şuuruş oldu şimdi gelirsen hop biz size hizmet ediyoruz indi siz elediniz indi siz de gelmiş mesela bizim dilimizi biraz rahat koyuz biz onu danışaq ve de zaman maderi ne bileyim ben de pumzay falan esası böyle şeyler. Ve Azerbaycan iktisadiyatına sen tabii müsbet ne koyacaksın? Aya madenleri, süngün madenleri milli edeceksin yani Azerbaycan'ın ki olacak bunlar? Kim bunları idare edecek? Ne cür idare olacaklar? Aya bu dahili istismar ki Azerbaycan'da gidiyor bu mütevakkıf olacak? Sen bunu durduracaksın? Ya yok bu öyle devamlı kabağa gidecek. Ayar sen bilirsen ki Azerbaycan aleyhine, Araplar aleyhine, Türkler aleyhine, rasist var İran'da. Özü mesela kuçağı çap derler. Yani vurup sana uyuyorlar ki engar ne engar böyle şeyler burada var. Ve bilirsiniz ben istiyorum fakat bir şey diyeyim bu ortada. Bu şayet bir cür inhiraf az muzu ola. Veli icazı verir ben bunu diyeyim. Bu bestillah Fars solu var bir bazıları da o kadim nesli. Bu mesela cavan nesli ki 88'de o şey oldu Musavi geldi istirdi ki mesela şey ola prime minister ola nüfus vezir ola ve o da Türk idi da ve aslında de onun da hassasiyeti yok idi Azerbaycan ya Türk meselesinin üstünde. Kolası bunlar çokları bersiz oldular, ona ray verdiler, ne kadar ses verdiler, ne kadar bunun üstünde yazdılar, pozdular. Gördünüz ki ne ittifaklar düştü. Sonra ruhanını ki gettiler. Ben yadımda da gene bir şuruşu yola düşmüştü bağlan. Ve ondan dediler teknokratist hükümet olacak. Bunlar beter bele edecekler, İran'ı yaparacaklar. Derbaga global bazarlarda bunları İran'ı idgam edecekler. Ve ben yanımda da bir tane bunlardan bu insanlardan ki indi de oturur beter radikal zot danışır ve hele de bağlan tağir raviye vermeyip geldim soruştum ki sen neye bir bile ruhanını tebliğ edersen bağlan ruhani ne gayracak dedi yazdı orada ki bəli biz gediriz ki siyasi kudreti alıq elimize dedim kim biz kimik bağlan dedi biz gediriz kudreti siyasi alıq dedim kim genel müşahhas mənə denen kim dedi ruhani gidir bu da siyasi olarak ıslah talepler gidirler bu da siyasi olarak ve biz de onların sayesinde gidirik ki idgam olarak gidirik ki bazı azadlıkları mesela tecrübe edilir falan. Gördünüz dair ruhaniye de ne ittifak düştü ve bu Furuk teknokratik. Hanım, ben çok özür istiyorum. Bir mesele burada benim zihnime geldi. Çünkü o şahsı tanıyan bir o halde ki Tehran'da bunlar faaliyet edildiler bir zaman. Sol kitapların ya bilmeyen demokrasi mezmurlu kitapları çalışırlar ki tercümelesini. Bəlbəxtçilik, yani çok bile benim şahsen özüm o boyu zamanında incitən meselelerden biri bu idi ki kardeşim sen Azerbaycan'dan duruyorsan, geliyorsan, onunla görüşeysen, görüşmekten söhbət ediyende yani bu ki bunu təthir edirsən. Və əgər o bir dənə dəstgah edir, qoxdur, mani yox, dəstgah tərcümanı yaradıbdır, bir dənə mekanizm yaradıbdır, tərcümə elə filan ilə və söhbət istidlalla budur ki, mən şura, hay şəhərdən, şəhər şuralarından istəyəcəyim ki, o ədalət mehvərli bir düşüncənin təzvik edən bədəni dövlətə və oradan da mən istəyəcəyim ki, hakimiyyətə böyük bir təsir bırakam. O sizin bir keçmişdə bir tezimiz var idi, yazımız var idi, söhbətlərinizdə de buna CV'de. Məxsusən o etirazlar ki, qadın hüququna göre İranda var idi. O da söhbətimiz bu idi ki, Güney Azərbaycanın bunlar çalışırlar etimad bir nəfsin əlindən alsınlar. Yəni mərkəzdə bu yeni yetmələr ki, vardılar və bunlar çalışırlar ki, özlərin bir düşüncə həssəsi kimi, mərkəzi kimi müxalifət olduğu yerdə, şefi müxalifət olduğu yerdə ibrazı vücud eləsinlər. Təəssüflə bəzən Azərbaycanlıların öğrencileri de aldanırlar belə bir məsələdə və onları reprezent edirlər Azərbaycanda. Bəzən bilənqol edirlər, bəzən espiker olurlar onların siyasətlərinə. Və sizin söhbətləri fikir edirəm ki, həm keçmişə bir flashbackdir, həm də ürünləri Azərbaycanın bu militant qüvvələri və təbiətən meydanda olan şəxsiyyətlər
Esas edeyim ki bu oyunu kamilen bozuklar. Yani minişin saçlar 8'den bir yana belə oyunun içine herkes özü giriftar olay. Sonradan göre ki bir neticesi de yoktu ve bir söylem de edilmeyin kapağa para. Nihayetən ya onların içinde istihalı olmayı ya da nihayetən göre Azerbaycan'ı bir şey koyar durağa ve ki de deyilsin ben merkezde istedim siyaset kapağa para. Buyurun. Bəli, o öğrenci meseleleri var da, çünkü zahiren bir vəziyyətdir Azərbaycandakı, nə cür deyim, bilmirəm bu an nə cür deyim ki, pis deyər ki, olmayan. Vəli vəziyyət bir cürdür ki, elə bil mərkəz mənbədir, mərkəz mənşədir, mərkəz hər şeyi sahibdir və hər nə ki onlar deyirlər, çox gözəldir. Vəli, əgər o sözü özünüz deyərsiniz, bir nəfər özünüzdən deyir, o söz gözəl deyil. Yəni, bu deyir ki, deyirlər, zihinsal istismar olunmuş insan nə cürdür. Əgər siz o sözü deyərsiniz və belə bəhbəçəcə onu eşitməzsiniz. Amma bir nəfər oradan, məsələn, çox sizdən qat-qat aşağı mərtəbədə o sözü deyə hətmən ona bəhbəçəcə olacaq. Bu, mütəəssüfən, məsələn, siz bu qərbi ölkələrdə bunu görmürsünüz. Tərəf öz siyasətçisinin, öz adamın çox belə yuxarı səviyyədə mətrəh edir, ona dəstək verir. Vəli Azərbaycanda belədir ki, hər nəsən özgə olarsan, daha özgə olarsan, daha şirinsən və daha yerin var. Hər halda bu vəziyyət var və bu mən bunu müstəmir olmaq hesabına qoyuram. Nəinki, məsələn, bu adamlar nə cür deyim, bir cür agahiyə kazib deyərlər camişinası da, sosiologi da zatda. Yəni, bu yalan şeydir, düşüncədir, yalan agahi, şuurdir. Hər halda bu məsələ bağın adamı incidir, vəli çarəmiz yoxdur. Bu vəziyyət bir objektiv vəziyyətdir və istismar ciddidir, əməl edir. İndiki sözü düşdü, qoy sizə deyim ki, bir məsələ məsələn var ki, mən çox təəccüb elədim, mən çox tədirlər məni şaşırtdı. O da ki, bu ay vəzirinin, Mustafa vəzirinin kitabın, mən burada da danışdım ki, qəşər kitabdır, yaxşı ki kitabdır və bu baykot olub farsların tərəfindən bunu tərcümə eləməyiblər və o neçə nəfərə deyib ki, bunu tərcümə eləsinlər və səthi tərcümələr ələ gətirib. Ona görə yox deyib o mütərcümlərə. Sonra indi bildim ki, vəziri mənə yazdı ki, bəli, bir nəfər var ki, bu kitabı Azərbaycanlıdır. Tərcümə edir kitabı və bilmirəm tanıysam ya yox dedim, yox bu adı mən tanımıram, amma fikir edirəm çox müsbətdir bu iş ya bu addım ki bu adam götürüb və istəyir sizin kitabı tərcümə edir, ona bir şans verir. Sonra bildim ki, məsələn, bu dostumuz bir ayrı adama, nə vəziriyə, bir ayrı adama yazıb, ya bir müqəddəmə yazıb kitabın üstündə ki, mən tərcümə edib qutarmışam məsələn. Bu da məni çox şaşırtdı ki, vəziri özü diridir, həyi hazır buradadır. Vəxti sən istəyirsən bir müqəddəmə yazasan bir kitaba, məmulən o müəllif özü gərək müqəddəməni yaza. Nəinki, məsələn, bir ayrı adamdan sən istəyirsən. Məgər ki, vəziri özü deyə yox, ya mən deyəm yox, məsələn, sən gedəsən mənim kitabımın üstündə məsələn, bir ayrı adam deyəsən ki, gəl müqəddəmə yaz. Yəni, istəyirəm deyəm, bu mekanizmlar var ki, bizim toplumda ya bizim mesela cəmiyyətdə bəzi şeylər var ki, adam bizə şeydir. Yəni adam bilmir ki, vəziyyət nədir vağən. Bunlar nə cür düşünürlər, nə vəziyyətdir, nə zehni vəziyyətdir. Hər halda mən istəyirəm deyim ki, bu mesela ruhaninin ruhandan sonra bu etirazlar ki oldu və mənim nəzərimə bir nöqtə ətf idi vağən İranda. Çünki qadın məsələsi, qeyri-fars millət məsələləri bunlar çox şey oldu da, tərh olundu və yaxşı idi bu tərh olunmaq. Sonra biz gördük ki, yavaş-yavaş ki, bu etirazlar yatdı. Niyə yatdı? Çox bu opozisyon ki, xaricdə idi, pəhləviçilər, bu pan-farslar, pan-iranislər, bunlar o qədər tote elədilər, o qədər otdular və bunu mübtəzəl elədilər, ibtizala çəkdilər bu hərəkəti ki, yavaş-yavaş söz bura yetişdi ki, bəli, az şahzade ta tacizade. Yəni, bu taktik gəldi ortaya ki, şahzadəni vəs edək tacizadiyə indi. Və bu çox gözəl teoridir, bu çox gözəl taktikdir. Bunlar, yəni, bikar nə deyərlər, o insanlardırlar ki, vaqən fəzanı dərk eləmirlər.
یعنی واقعا بر فکر دیدن که او سیاسی آدم را که ایرانده اتورب را ببلا این اذیت چکیلر ببلا مصیبت باشتانه گلیر اونار بر راچلوغا گویاجاقلار که شاهزاده اونار که الان دیرلر شاهزاده تاجزاده طرف روزی مثلا دیر من اصلاح طلب من بیمیرم من نیمه ترکم فلانم بلا شیلر یعنی بیز بو وضعیت اینم طرفیخ که وقتی بیر تحول که گره اتفاق تو شیدی تشمور شکست من روز بلزولور سورا görürsünüz ki onun dalında ne kadar insanlar var ki bunu iptizala çehmeye vardılar yani. Ve sonra indi mesela ne metre olur indi labut az Şahzade ta Pezeşkiyan ya az Hamene'yi ta Pezeşkiyan. Yani bu taktikler aslen cevap vermiyor o camiye. Bunu vağen herkes ki bize o vaziyeti göre tanıyan biler. Evropa Hanım cevap vermeyi belə təbir edebilir ki, hakimiyyət tarafından, rejim tarafından özün pastolit eləməyə görə əbzarlardan istifadə edir. Yəni, hakimiyyət açısından karşılığı vardır belə bir şəxsiyyətlərin cərəyanlarla oynamaq ya bəzən təxtənərdə oynamaq. Amma millət açısından baxanda fikirləyəm ki, sizin bu təhlilinizi yerinə oturur. Yəni, Güney Azərbaycan olsun, Baruslar olsun, Ərəblər olsun, başqa etniklər olsun, yoxsullar olsun, xarici olsun, deyə söhbətlərdə, yəni söhbətdir ki, o ki, röyət eləyir televizyonlarda, hətta İran rejimi özü də eləyə bilməyib bunu gizlədə. Bazı şəxslərdən tutaq, yoxsullardan tutaq, Güney Azərbaycanda vəziyyətin ekoloji məsələdən söhbət eləyə bilir, qurumu görünün qurulması. Əslində ki, millətin tərəfindən söhbət eləyəndə, tərəfindən deyəndə, yəni millətin pəncərəsindən baxanda məsələyə sizin tərəfiniz yerinə oturur. Amma hakimiyyət çalışır ki, belə bir fəzanı belə qızışdırmaqla öz məqsədinə yetişsin. Təbiətən bir tədad insanlar var idi və düzdür də bu. Deyirlər ki, biz sandıqdan xəbərimiz yoxdur. İmkanı var, 50 yataq vələ çıxsın. Boğular edə bilərlər, mühəndisi intixabat eləsinlər. Necə ki, keçmişdə 1388-də elədilər, Əhməd İnciyazı çıxartdılar və Musa Əvəlində saldırılar türmüyə. Bir tərəfdən də mən şəxsən özüm fikirləşirdim. Məsələn, intelligent servisin ya məsələn Putin'in özünün istihbaratı, ittilatı, Fəzai Umumi İrandan xəbəri yoxdur. Ya məsələn, CIA özü bilmir ki, bugünləri İranda millət necə yanaşır. Bu mühəndisi intixabatdır, ya döyür, ya millət doğar gedib rəy verir. Burada ki, bu məsələ məşruiyyət ya hakimiyyətin məşruiyyət qazanmağı da söz konusudur. Çünki əgər məsələn Xamenei çalışar ki, sandıqdan istədiyini çıxartsın, onun istədiyi bu lüğəti biz faktorla çıxardaq qırağa, bu istəməyi və bu iradə ki, mən istəyən mühəndisi intiqabat edəyəm, mütməndən İyalat Mütəlləmini qabul edəyəm, mütməndən Avropa bilir. Və əgər də millətin müşarikəti olsa, təbiətən burada Xamenei çox sevinəcək. Deyəcək ki, doğal və təbii olaraq millət gəlib sandıq başına və İyalat Mütəlləmini Amerikası olsun, başqa qüdrətə cəhani olsun, dünyanın beynəlxalq olan güclər olsun, bunlar çalışacaqlar ki, bu müsalihəni ki, İran rejimi ilə nə qədər davamlı qabağa aparırlar, davamlı qabağa aparsınlar. Bu da bir məsələdir. Amma ki, Furuq hanım söhbətlərinizə var idi ki, bir tarixi müqayisəyə gedəcəkdir. O tarixi müqayisənin dairindən bir fikirləyən bir 20 dəqiqə zamanımız vardı. İstərsiniz o mənzərdən yanaşaq, ya istərsiniz elə bu siyasi təhlilci və siyasi bəhsçisi qabağa aparaq. Buyurun, necə istərsiniz? Mən icazəsindən istəyirəm ki, bir cümlə deyəm bu məsələyə ki, dediniz, əgər ki, qızışdıra bilərlər bu seçkiləri zadayı. Bax, bir toplumda ki, ittifaqən genə o bəyanıya ki, milli faallar yazıblar, qəşəy yazıblar ki, seçim yəni nəminə, yəni ki, gələ fəza azadırlar, rəqabət azadırlar filan, bunlar tamam düzdür. İran caməsi ki, çox baskı altındadır. Qadınlar, cavanlar, işçilər, bunlar tamam, onlar ki təbiətə mübariz edirlər, bunlar hamısı baskı altındadırlar. Və bir herhalde bir, nə deyərlər, bir tuğde mərdum var ki, çox izole yaşayır, yəni bir-birlərindən vaqayən siyasi təmasları yoxdur və bir cür cəmiyyətdə uzviyyət hesas eləmirlər. Yəni atomize olub cəmiyyət bu mənada. Və hər kəs öz mənfəətini qoruyur, hər kəs o cür cəmi mənfəət başa düşmürlər çoxları. Bu tərbiyyət siyasidir ki, sənə bunları öyrədir.
Eğer o siyasi terbiyat olmuyor, millet beni örgeçmeyecekler. Sonra bu seçkiler ve bu təbliğat ki bunlar aparırlar, eləyə bu türdeyi avam bistila şeklinə girifte başlıyoruz. Ben Farsi deyirəm və bistila az ca bərkəndi. Yani dayı vaqan özü de bilmir hüviyyəti nədir, vəziyyət Bəli, nədir. formalaşmayan, yani Bəli, formalaşmayan. bəs ki bunlar fişar altındadırlar. Əslən sersan tuturlar. Bu hərdən eləyə bilər ki, bunları və əlbəttə elit və bəzi ziyalılar çox müqəssirdirlər bu vəziyyətdə. O dəfə dedim, məsələn, elə bu cür ki, biz indi bəhs elədik, məsələn, Ruhani'nin seçimlərində yanımda sizə dedim, bəzi sorular getmişdilər, təbliğat edirdilər ki, biz qudret siyasi alacaq. Bir, nə qədər bir insan edə bilər mütvəhhim ola vaxan? Və bu vəziyyət eləyə bilər, bu türdeyi əvami bir istilah bir cür formalaşdıra və bunlar gələrlər meydana və bir dənə şey var, Elias Kanti var bir müəllifdir, Almanı müəllifdir ki, nə cür faşist məsələ mütvəllid olur. Budur ki, bu izole insanlar, bu bir-birindən qırılmış insanlar faşizmin vasitəsilə bunlar irtibata girirlər bir-birinə. Və istilah çox belə şey deyir, təmsilin ancaqdan deyil, bir-birini ləms eləyə bilirlər insanlar. O cəmiyyətin içində, o izdihamın içində. Və bu olur onların müvəffəqiyyəti. Çünki eləyə bilir bu təhlihdən, bu izolasyondan, bu tək uftadığı ki, məsələn, hamı bir-birindən tək düşüb, vaqən bir mərkəziyyət siyasi yoxdur, vaqən mənzurum mütərəqqi bir şey yoxdur. Bir nə deyərlər, əsil təhəvvül ittifaq düşmür, bu, bir əsil təğyir ittifaq düşmür. Bu insanlar Avropada da gözümüzün qabağımızdadır vaqən. Yəni bu qüvvələr eləyə bilirlər bir cür kollektiv yaradalar. Və bu kollektiv çox da təhlükəli ola bilər. Bunu da İranda çox bu vəziyyət neçədir, rəvaqı paramparçadır əslən toplum. Və qadın məsələsi bir tərəfdən, qeyri-fars millətlər bir tərəfdən, təbiət ki, verana qalıb bir tərəfdən. Və bunlar hamısı işçilərin vəziyyəti, fəlakət ki, bunlar yaşayırlar. Bunlar hamısı ya xiyaban uşaqları vaqən ki, adam vəziyyətlərini oxuyur, çox-çox pisdir. 3 milyon vədə amar rəsmidir. Uşaqlar xiyabanda yaşayırlar, ya işləyirlər. Və məlum deyil, bunlar nə vəziyyətindən işləyirlər? Yəni, nə nezarət var, nə kontrol var, heç zat. Bunlardan nə qədər sui-istifadə olunur hər babətdən, hər halda. Bunlar tamam məsələdir və mən bəyit bilirəm, bunlar eləyə bilərlər, o cür genə təzədən milləti şuuru şova gətirələr. Vəli əgər gətirələr də, hər halda bu vəziyyət göstərir ki, yəni millət nə qədər, onlar ki gəliblər, nə qədər desperatdırlar, nə qədər iztirar ihsas edirlər ki, məsələn, bir nəfərə genə imamzada görürlər onu, ona şey bağlayırlar, ümid bağlayırlar. O məsələyi tarixi ki istəyirdim danışan budur ki, mən bir dənə kitab çıxıb çoxdan, yəni 20 il bundan qabaq çıxıb təqribən. Və biz təzə bunu kəşf eləmişik. O da budur ki, İran rəsmən və əmələn heç zaman bir mütəmərkəz dövləti yox olmuş. Əgər İran bilmirsək, İran əsl nədir? Yəni İran bir zaman Əfqanistanda da var idi, İran bir zaman fəqət mərkəzdə var idi, İran bir zaman. Yəni o hər halda o coğrafiya ki biz indi ondan danışırıq, yekəlib, xırdalıb və çox şeylərin əldən verib, bəzi ölkələri ələ gətirib hər halda. Amma bu heç zaman bir mütəmərkəz hökuməti olmayıb və Sasanyan ki, bistilə Kristiansen, bir dənə Almanı müəllif, teorisyen, bunu şeylədi və Noldeke və bu iki nəfər də var. Bunlar əlləşdilər ki, Sasanini bir dənə mütəmərkəz, əbər qudrət, imperaturi və şahani, şahənşah də var. Yaradılar Sasanian və o təfsiri qabağa qoydular və hamı teorisyenlər və müvərrixlər İranda onu təqib elədilər. Amma indi yeni təhqiqat göstərir ki, dər vaqə Sasanian Beyt-i Sasandır. Yəni, nə deyirlər? Deyirlər Beyt-i Rəhbəri, Beyt-i Xamenei, Xandan-ı Sasan. Yəni, Sasani bir dənə ailədir ki, bir hökuməti var idi, mərkəzi fəlatda. Yəni o bilirsiniz dayı hardadır mərkəzi fəlat. O cünub mərkəzi fəlatda ki Ərəblərlə də qonşuydu. Amma şimal və şimal qərb və şimal şərq bunlar part
lar der vaga yaşıyordular. Ki bazılar deyirler proto Türk imişler bunlar ya Türk imişler sen bazılar deyirler yok bu önemi yoktu. Ama mesele budur ki bunlar bir konfederal halatında yaşıyordular. Ve Horasan ta Azerbaycan ki orada mesela mat deyirdiler bunlara. Bunlar bir konfederal halatında Sasanlarının vəhdət eləmişdilər. Və əlbəttə ki, məmləkəti xoq, bunlar da ərtiş verirdilər, ordu verirdilər vaxtı ehtiyac vardı. Amma o bir ixtilaf düşüb bunların ortasında. O da bildi ki, Sasaniyan, ya biz da o Beyt-i Sasan, bunlar çox özlərini istəyirlər təhmil eləyələr maddələrə, ya biz da o partilərə. Və bunların əyanları çox belə müstəqil demişlər. Və rabitələrini kəsirlər şeylə, Sasanlarla. Və bunları şey edirlər, tərk edirlər bunları, o vəhdəti, o müahidəni, o anlamı. Və vaxtı ki, şey, Bizans dərbağı İranla savaş demiş, o zaman Sasanlarla başlayır, utuzur. Və bunlar hələ də ki, var, Farslar bilmirlər nə ittifak düşdü, yəni o müvərrixlər. Vəli indi təzyiq budur ki, illət budur ki, partilər dalları çevirdi, dalları elədilər dəvalı Sasanlara. Ya bunlara ordu vermədilər, bunlardan da kəsdilər, yəni rabitəlini kəsdilər əslən. Və vaxtı ki, bunlar Bizansdan şikəst yedilər, Ərəblər ki, həmlə elədilər, saldırdılar bunlara. Ki, bunlara qəsdə, əslən bu məsələ çox picidədir, vəli hər halda Ərəblərdən də bunlar şikəst yedilər. Vəli partilər o Azərbaycan məntəqəsində, və Xorasan da Azərbaycan, der vaqe bunlar təvafuq elədilər Ərəblərlə, bir müahidə yazdılar və öz torpaqlarını hifz elədilər, qaldılar orada. Və der vaqe qaçmağa məruz qalmadılar. Hələ bunu təhlil edirlər ki, məsələn, illətləri nəmin imiş falan. Məsələ budur ki, mən istəyirəm deyəm, bunların əyanları nə qədər müstəqilliymişlər, nə qədər güclüymişlər ki, ihanəti qəbul eləmir. Vaxtı ki, Sasan beyti onlara der vaqe ihanət istəyir, ya istəyir öz qüdrətini onlara təhmil edir. Bu əyanlar dururlar və rabitəni kəsirlər və himayət eləmirlər, hətta Sasan düşür. Biz şərqdə, indi modern vəziyyətdə məmulən deyərlər ki, burjuazi çox belə milli şüuri var hərdən, bəzi yerlərdən. Vəli bu da bir tezdir ki, şərq ölkələrdə burjuazi məmulən çox zəifdir. Biz illətlərin bəhs eləmişik ki, istismar nə qərib, emperializm nə qərib və ona görə burjuaziya mesela nə deyirlər, ürək bağlamaq əslən bir xətadır. Və o qüvvələr, mütləq qüvvələr, o ki, yaxşı düşünürlər məsələləri və bir amacları var, bir armanları var, onlardırlar. Yəni vəzifə düşür onların boynuna. Onlar məcburdurlar ki, hər şeydən danışarlar. Onlar məcburdurlar ki, mütləq siyasət qabağa apararlar və mütləq platform ortaya qoyarlar. Və mən istəyirdim bunu der vaqe deyəm ki, indi biz Azərbaycanda da bu vəziyyətlə üzləşirik. Yəni görürük ki, bizim burjuazimiz əgər də ola İranda, mərkəzdə ya hər yerdə, bunlar bizim qeydimizdə dərlər, bunlar bizim qəmimizi, mehnətimizi aslında yemirlər. Bunlar öz mənfəətlərinə fikirləşirlər və dedim az Tacizadə ta Pəhləvi, ya az Pəhləvi ta Tacizadə, indi də az filanca ta filanca bu cür siyasətləri. Amma bu düşür Milli Hərəkət və Azərbaycan ziyalılarının öhdəsinə ki, bu siyasətləri, bu mütərəqqi siyasətləri qabağa aparsınlar. Və görürsünüz ki, vaxtı siz dər vaqe o zorun qabağında, o təhmilin qabağında durursunuz, bunun təbaatı var. Bu hakimiyyətə də təbaatı olacaq və indi də təcrübə eləyir ki, var. Hər halda mən bunun vasitəsilə girirəm o minlər eləmiyə ki, Təbrizdə istilah paylaşıblar milli fəallar. Və bu yazını mənim nəzərimə çox gözəl yazıdır. Yazmışdılar ki, Azərbaycan milləti icazə verməz ki, qeyri-məşru hakimiyyətlər ondan istifadə aparırlar, əbzar görərlər onu. Və yazıb ki, bilirik ki, siyasi şey iştirak eləmək, siyasi iştirak eləmək gərək ki, salim intixabatın vasitəsilə ola, gərək bu intixabat, bu seçimlər şəffaf ola, rəqabət ola və sistem əgər demokratik ola, bu işləri görə bilərlər. Və əgər ki, demokratik olmayan, bu seçimlər mümkün deyil, imkanı yoxdur ki, bu eləyə bilər salim ola, şəffaf ola və vağən rəqabəti ola. Mənzur budur ki, mən belə başa düşürəm ki, yəni
İran'da bunlar toplumu utuplar. Yani bel'iden bunlar toplumu utuplar. Yani camia halatında bizim camiamız yoktu, toplumumuz yoktu. Bunu biz gerek kabul ediyoruz. Dedim izolasyon, atomizasyon ve bunlar birbirine vakti koşullar, nemayişti. Yani ki fakat birbirimizi esas ediyoruz. O tudeye avam ki birbirinin yanında durur. Ve vasıtası özü değil, vasıtası öz organları değil, vasıtası öz siyaseti değil, vasıtası üstten de hemen. Ki bunları getirir, bir yere yığıştırır, ses ver, sesini ki verdim de gayet eve, o ki yük ki ben ne işte göreceğim bu ses, senin sesinle hatta. Ve seçimlerde biliyorsunuz, bu cür ki milli faallar da değiller, davranı kamilen gayri demokratik değil. Ve sonra da yazıklar ki eğer sen istiyorsan bir demokratik sistem ola gerek hukuk ola orada yani fert ve cem hukuki ola azadlık ola ki sen edebilirsen düşünersen azad edebilirsen beyan edebilirsen özgürlüğü ahzab gerek partiyalar gerek azad ola teşekkürler ola belki biz edebiliriz tecmiyeli özümüzü yani yığışak bir yere ve öz akidemizi beyan ediyoruz. Ben ki matbuat, rasane ve kuvve kazayı gel istiklali ola. Ve sonra yazırlar ki sistem های diktatori totaliter. Bunlar da herden seçim koyarlar. Berin ki der vağı merduma diyorlar ki bu nemayiş, biz de bu nemayişte varız. Ama yani der vağı sifarişidir bu seçimler mühendisi şu da değil. Bunlar üçten hidayet olunur. Ve sonra da mesela gayri Fars milletlerin bahslerini çekipler ortaya. Ben ki Azerbaycan Türkleri de hukukları ne resmiyete tanıyorlar onlar yani hakimiyet. Ve ne ki bunların hukukları riayet olur hiçbiri. Ve çok da güzel yazıklar ki zir benay ferhengi siyasi in sistem ve mebnay zabanı ferhengi Parsi karar daره. Ve با سیاست های دولتی حذف و نابودی دیگر زبان ها و فرهنگ ها و اقتصاد مناطق ترکنشین و دیگر مناطق پیرامونی شده یلداش بر پیرامونی لازم پیرامونی شده را به صورت سیستماتیک اجرا می نماید. من نظر من چوخ گزن یعنی واقعیت بودی که بیزی بولار یوخا بارولار نابود لیلر حذف لیلر و بونه گره در واقع هر دفعه بیزی آزاخ و من فقط بیرسیز تأسف یهرم که bu beyaniyeler, bu cür beyaniyeler ki çok camiydi, çok münezzemdi, çok yaxşı düşünce der ve ortaya koyun. Bunlar Fars medyaları tepki memul okumurlar, bunları neşr vermirler ve davet edemirler bizim milli faallar gelirler ve bu istediklerin bu meselelerini der ve terh ediyorlar. Ve sonra da der ve yazıp ki der keşver İran in intihabat ha تغییری در روند ظلم و تبعیض نسبت به ترک‌های آذربایجان ایجاد نمی‌نماید و هیچ نتایج و دستاوردی برای جامعه مورد تبعیض که من نظر من تبعیض من بیدفعه در دیدیم آزدی یعنی مسئله بوده که بیزدیخ چوخ الیخ بیشه اقراق الیخ مسئله بوده که تبعیض چوخ بلا فرهنگی حالت دی یعنی اینکه سن مثلا بی نفردن خوشون گرمه تبعیض گویسن و بلیرم که فارسلارده ده بلارون معلفلری چوخ خوشلاری گره بیز تبعیزدن دانشان حال اینکه بلون عادی راسیست دی واقعا بلون عادی قارت دی چپاول دی حصف سیستماتیک دی روجور که روزیز یازو بسیوز و استعمار داخلی دی یعنی بو عادلاری من نظرمه آدم گره کشه بردا عنوان دیه و سورا ده گلیب که بیز تحریم لیریخ بو من نظرمه چوخ گزل سیاست دی با این اوصاف حضور مردمی در انتخابات منزله شراکت در ظلم و تسلط مرکزگرایان در علیه آذربایجان و ادامه یافتن روند عدم احقاق حقوق ملی و انسانی ما باشد با این توضیح مختصر ما به عنوان فعالین حرکت ملی آذربایجان مشارکت و حضور در صحنه انتخاباتی نمایشی که سیرک انتخاباتی مرکزگرایان فارسی است را تحریم می‌نماییم و خواستار همراهی و مشارکت مردم شریف آذربایجان در تحریم فعال انتخابات ناسالم ریاست جمهوری پیشرو هستیم اما بیدن اعتراضون بار اودا بودی که وقتی سیز سیرک انتخاباتی مرکز گرایان فارسی شیعنی به منم نظر میگره یازا سوز یعنی واقعیت بودی که بو حکومتین ایکی دن گل بار بیری فارس دی بیری بودی که فارس دیلنده گلوش رو و بیری بودی که به اصطلاح فرهنگی لحاظدان بیزی استعمال لیب ولی او بیری لحاظده دا بودی که بیر دینی حاکمیت دی شیعه حاکمیت دی و çok işleri mesela kadın meselesi insan Farsi olmadan ile bilmezsen tuzih verirsen. Belki Şia olmadan ile bilmezsen tuzih verirsen. Dini hakemiyet kadını aslında adam görmür. Yani kaç adamın yarısı görür. Aslında adam görmür. Bu yüzden bu
مهم دیگه که هر دفعه که بیز بو مسئله مثلا مرکزگرایی فارس اشاره ایلیریخ شیعه چیدیغنده گتیرخ اون یانا چون بیزیم استهمیز بیری چوخ گجری سکولاریست دی ایراندا و آزربایجاندا یعنی بیز سکولاریست دیگه که اصلا دینی گویا مثلا شمالی آزربایجانا باخوز واقعا گجری سکولاریست دی یعنی ترکیه‌دن گجری دی من نظر من و بو چوخ یاخشده که سیز بلاری کنترول الیاسوز بو دینی نهادلاری دینی düşünceni ve sonra yavaş yavaş icraza veresiniz. Bunlar da gelsinler, sözlerini desinler, bahslerini lesinler. Aman ki tasmin tutsunlar kadınların bedenine, kadınların uşaq doğmağına, kadınların necuri yaşamağına. Bilmirəm, bir kişi elə bilər, 10 dana arvadala, bu cür şeyler. Bunlar, biz mecburuk bunlara çok hassasiyet göstererek indiden. Çünkü bizim köpüldendi hırda uşaqlarımızı bura, bunlar derler gene ərək edələr. Yəni uşaq evliliği var əslən Azərbaycanda və bu da məşruiyyətin hardan alır? Farslıqdan ki almır. Məşruiyyətin bu şiəlçilikdən alır. Və Fars da onun dərbağın müttəhididir. Mənzur qom-i Fars ya millət-i Fars ya hənə. Lansədir, hənə. Bənabəyim, mən çox muvafiqəm bu bəyaniyə ilə ki, bizim dostlar Azərbaycanda milli fəallar bunu yazıblar. Və bir dənə axır cümlələrdə budur ki, millət Azərbaycan dər həmi şəhərhəyəş adları yazıb, həmrah ba şəhər qəhrəman Təbriz təhtə beyrəqə hiç zalimi qərar nə gərifdə və əbzar-ı maşəyə hiç hakimiyyət qeyri-məşruyi nə budə və nə xoğad bud. Millət Azərbaycan dər təmami şəhərhə və rüsəyəş tənha dər intiqabat şirkət xoğan kərd ki, dərən haqqı təmini sərnəvişdirsən və bittəb azadlıq, ədalət və milli hükumət bərqərar gərdən. واقعا یاشاسون ملی حرکت و فعالاری که بله گجلی بیانیه یازدگلار و امورم که بو پایلاشالار بونی و ملت بونی اخیا و همددی و رازی اولالار بو سیاستینه که ملی حرکت قباقا ارتیا گویب و ببله منن محبوب بایه Çok sağ olun, hürmetli Furuk Hanım. Zamanımız da bitirdi. İşte diyelim ki, böyle bu programda bir saatlik adam vacib söhbətlərimizi danışdıq və gələn proqramlarda mütməninən sizlə birlikdə görək fəzan olacaq, bu sizin ki, intiqabatı nə olacaq, Xamenei hansı senaryoları keçirilir, evli nə işlər görəcək və təbiətən sizin təhlilinizlə mən əsas edəyəm ki, məhduq edi millətin istəklərindən, məsusən Güney Azərbaycanlıların, qadınların, indi bu təhlilə düz olsa, ekofeministlərin, onlar ki, həm yaşıl hərəkatına bağlılıqları vardı, həm qadın hərəkatına bağlılıqları vardı. O yüzden ki, mən əsas edəyəm ki, Azərbaycan gərəkli bir muzeyi tutma qabiliyyəti vardı keçmişdən. Necə ki, siz söhbətlərinizdə buyurdunuz, eşikdə o pozisiyonla nə qədər istədi iş bilir yapara olmadı, rəsmədə tanımadılar. Və mərkəz edərisə ki, bir siyasi oyun oynasın və desin ki, gəlin, məni sərbə edə biləcəyəm ki, məsələn, bir şəxslə ki, Azərbaycanda doğulubdur, onunla Azərbaycanda bir məşğuliyyət qazananda, Azərbaycan məşğuliyyətində söhbət edəndə bir diktatorla Güney Azərbaycanın bir beyyəti edə bilir, adlandıraq ya bu qoğuşmağı adlandıraq. Ona da yox deyən qubələr vardı və siz söhbətlər üstə işarələdiniz ki, müntəzəm və çox belə gözəl bəyaniyyələr paylanır millətimizin arasında. Görək nələr qabağa gələsə və təbiətən bizə background verilişində gələn həftələrdə Furxan məsəl buradan daha artıq işləyəcək yox. Sağ olun Furxan, bizimlə olduz. Var olun həvədənlərimiz ki, bizimlə yol bir olduz. Gələn həftə bir daha sizin qulluğunuzda olacaq background verilişindən bizimlə qalır hələlik.